katıldığım tədbirdən sonra, əldə etdiyim biliklərdən sonra artıq bugün öz biznesimi qurmuşam. Biz gəlirimizi necə sərf eləməliyik, bunun azı çoxu necə olmalıdır, qadın öz ayaqlarının üstündə necə durmalıdır, həm işini ayaqda saxlamalıdır, həm arxada ailəsini necə ayaqda saxlamalıdır, necə etmək lazımdır ki, biznesdə uduzmaq yox, udmaq lazım olan yollarını öyrəndik. Arıçılığı daha da necə böyütmək olar, bu haqda məlumatlar əldə etdim. Biznes planı hazırladıq. Yəni, mən grant aldım. Mən çox xoşbəxtəm ki, grant alanlar içərisində biri də mən oldum. Öz ehtiyaclarımızı ödəmək üçün istifadə elədim. Həm də qış üçün azuqəmizi topladım. Bizə maliyyə dəstəyi verdilər, biz aparatlar ilə təmin elədilər. Həm işçilərim çoxaldı. Vaxta qənaət olundu, müştərilərim rahat oldu. İndi də çox yaxşıyam, ailəmi də bacardığım qədər yoldaşıma kömək oluram. Sevinici hal oldu ki, müəssisəmiz satışları edir, müəssisəmizdə çalışan şəxslər evlərinə qazanc apara bilirlər.